Milli Məclisin sədri Sahibə Qafarova ölkəmizdə səfərdə olan Türkiyə Respublikasının vitse-prezidenti Cevdet Yılmaz'ın başçılıq etdiyi nümayəndə heyəti ilə görüşüb. Milli Məclisin sədri qeyd edib ki, dost və qardaş ölkələrimiz arasında münasibətlər Ulu Öndər Heydər Əliyevin bir millət, iki dövlət prinsipi ilə inkişaf edir. Azərbaycan prezidenti İlham Əliyevin də dediyi kimi, Azərbaycanla Türkiyə arasında olan münasibətlərin dünyada bənzəri yoxdur. Görüşdə iki tərəfli əlaqələrin inkişafında ali və yüksək səviyyəli qarşılıqlı səfərlərin müstəsna rolu qeyd olunub. Söhbətdə iki qardaş ölkə arasında münasibət ölkələrin inkişafında parlamentlərimizin də vacib rolu qeyd edilib. Spiker Sahibə Qafarova Milli Məclis ilə Türkiyə Böyük Millət Məclisi arasında əməkdaşlıq haqqında sazişin əhəmiyyətindən danışıb. Qarşılıqlı səfərlərin intensivləşdirilməsinin əhəmiyyətini vurğulayan Türkiyənin vitse-prezidenti Cevdet Yılmaz ölkələrimizin beynəlxalq təşkilatlarda, həmçinin Türk Dövlətləri Təşkilatında sıx əməkdaşlığından məmnunluğunu ifadə edib. Cevdet Yılmaz söhbət zamanı hazırda Qarabağda və Şərqi Zəngəzurda davam edən bərpa quruculuq işlərində Azərbaycan və Türkiyənin əməkdaşlığından məmnun olduğunu deyib.